Salam kanalıma xoş gəlmisiniz. Coğrafiya Dim test toplusu suallara qaldığımız yerdən davam edirik. 51-ci suala baxırıq. Miqyası 1 bölünsün 80 milyon olan birinci xəritədə A və B nöqtələri arasındakı məsafə 6 sm-dir. İkinci xəritədə isə həmin məsafə 4 sm-dir. İkinci xəritənin miqyasını müəyyən edin. Gəlin eləyək bunu. Deməli biz həqiqi məsafəni birinci tapacağıq düstura əsasən. Deməli, həqiqi məsafə bərabərdir. 6-nı vurmalıyıq miqyasa. Miqyasından da 5 sıfır ataq. 3, 4, 5, 800. 800 vururuq 6-ya. O da edəcək 4800 kilometr. Deməli, həqiqi məsafəmiz 4800 kilometrdir. İkinci xəritənin miqyasını istəyir bizdən. İkinci xəritənin miqyası bərabərdir həqiqi məsafəni bölərik xəritədəki məsafəyə. O da bərabərdir 1200-ə. Yana da 5 sıfır atırıq. Gəlirik daha doğrusu 5 sıfır gələk. Miqyas. Ədədin miqyas şəklində ifadə edək. 3, 6 sıfır oldu bu. 5 sıfır. Deməli, oldu cavab D variantı. 51-in cavabı D variantıdır. 52-ci suala baxırıq. Əgər yerin xəyali oxu orbit müstəvisinə 60 dərəcə meyilli olsaydı, bu halda şimal tropik xətti və cənub qütb dairəsi hansı enliklərdən keçərdi? Biz bilirik ki, yerin xəyali oxu orbit müstəvisinə 66,5 dərəcə meyillidir. Ona görə də qütb dairələri 66,5 dərəcə enliklərdən keçir. Tropik xətti də 90 çıxılsın 66,5 olur 23,5 şimal, 23,5 dərəcə cənub dairəsi. Amma burada deyir ki, əgər 60 dərəcə olsaydı necə olacaq? 60 dərəcə olsaydı yenə qütb dairələri 60 dərəcə şimal və 60 dərəcə cənub dairəsindən keçəcəkdi. Şimal tropik xəttini tapmaq üçün biz 90-dan çıxacaqdıq 60-ı, çünki 60 dərəcə deyir. O da edəcəkdi 30 dərəcə. Yəni şimal tropik xətti də 30 dərəcə şimal dairəsindən keçəcəkdi. Bu cənub dairəsi də bu şəkildə olacaqdı. Yəni 90 çıxırsan 60, 30 dərəcə cənub dairəsi. Deməli bizdən deyir şimal tropik xətti, 30 dərəcə şimal dairəsi və qütb dairəsi, cənub qütb dairəsi. O da 60 dərəcə cənub enliyindən keçərdi. 52-ci cavabı D variantıdır. 53-cü suala baxırıq. A, B və C məntəqələr arasındakı məsafə 1 bölünsün 20 milyon miqyaslı xəritədə nə qədərdir? Biz bunu necə tapa bilərik? Buradan bura 20 dərəcədir. Dərəcələri toplaya bilərik. B və C fərqli yarımkürələrdə olduğu üçün 30-un üstünə 30 gəlməliyik. Edəcək neçə? 60 dərəcə. 60 dərəcənin də üstünə buradan da bura 20 dərəcədir. Görürsünüzmü? Buradan bura 20 dərəcədir. Yəni biz meridian üzrə hərəkət edirik də, buradan bura gedərkən. 60-ın da üstünə 20 gələrik, edər 80. İndi biz bilirik ki, həm meridian üzrə, həm paralel üzrə hərəkət etsək 1 dərəcə 111 kilometrə bərabərdir. Ona görə də 80-i vurarıq 111-ə, biz həqiqi məsafəni taparıq. 8880 kilometr. Bu bizim həqiqi məsafəmizdir. Xəritədəki məsafəni soruşur. Xəritədəki məsafə bərabərdir. Həqiqi məsafə 8880 bölünsün neçə? Miqyasdan da 5 sıfır ataq. 5 sıfır atanda neçə olacaq? 3, 4, 5, 200. Ona bölürük. Böləndə də edəcək neçə? 44,4. Birbaşa cavabı yazaq. 53-cün cavabı B variantıdır. 54-cü suala baxırıq. Bakı və Samara eyni coğrafi uzunluqda yerləşsələr də, Bakı 40 dərəcə, Samara 53 dərəcə şimal dairəsindədir. Gəlin bunu çəkək. Samara olsun bura 53 dərəcə, Bakı da 40 dərəcədədir. Eyni coğrafi uzunluqda yerləşirlər. Deməli, bura oldu Samara, burada oldu Bakı. İndi nə deyir? Samaranın Bakıdan hansı istiqamətdə? Baxın, Samara buradadır. Şimal istiqamətidir bura. Şimal. Bakının isə Samaradan hansı azimutda? Azimut deyəndə biz dərəcəni başa düşürük. Baxın, bura 180 dərəcə. 180 dərəcə. Deməli, şimal və 180. 54-cü cavabı Y variantıdır. 55-ci suala baxırıq. Yenə bu eyni oxşar sualdır. Bununla A, B və C məntəqələri arasındakı məsafə xəritə üzərində 22,2 cm bərabər olarsa xəritənin miqyasını müəyyən edin. Bu səfər miqyası soruşur bizdən.
Deməli, yenə məntəqələr fərqli yarımkürələrdə olduğu üçün 20 üstünə 40 gələri edər 60. Yəni B ilə C arasındakı dərəcə fərqini taparıq 60. Sonra A və B arasındakı dərəcəni taparıq. O da 20 dərəcədir. Çünki meridian istiqamətində hərəkət edirik. Deməli, biz B-dən C-yə gedərkən paralel üzrə hərəkət edirik. A-dan B-yə gedərkən meridian üzrə hərəkət edirik. Ona görə deməli, tapmaq üçün həqiqi məsafəni nə edəcəyik? 60 dərəcə buradan buradır. Buradan da bura 20 dərəcədə oldu 80 dərəcə. 20 dərəcənin üstünə 60 dərəcə gəndə edir 80 dərəcə. Yenə bayaqki kimi 80-i də vururuq 111-ə. Edir 8880 kilometr. Bu bizim həqiqi məsafəmizdir. Bu səfər miqyası tapmaq üçün 8880-i bölərik 22-12-yə. O da bərabərdir 80 belə, 222. Bu da edəcək necə? 400. Cavab 400-ün də yanına 5-0 gələndə 55-in cavabı D variantı edir. Keçdik 56-cı suala. Tripoli şəhərindən Cənub coğrafi qütbünədək olan ən qısa məsafəni tapın. Tripoli şəhəri 32 dərəcə şimal dairəsində yerləşir. Deməli, ekvatordan Tripoli şəhərinə qədər 32 dərəcədir. Ekvatordan Cənub coğrafi qütbünədək 90 dərəcədir. 90 dərəcə üstə gələnsin 32 dərəcə. Biz çünki məntəqələr fərqli yarımkürələrdə yerləşir. Ona görə toplayırıq. 2, 9-un da üstünə 3, 12. 122. 122 dərəcəni də biz vurmalıyıq. Neçəyə? 111-ə artıq bilirsiniz. 1 dərəcə 111 kilometr olduğu üçün bunu 111-ə vururuq. 122-ni də 111-ə vuranda 56-nın cavabı. Gəlin bunu birbaşa vuraq. Deməli, o da edəcək 13542 kilometr. 56-nın cavabı C variantıdır. 57-ci suala baxırıq. A və B məntəqələr arasında məsafə 1/450.000 miqyaslı xəritədə 8 cm olarsa, digər xəritədə 12 cm-dir. İkinci xəritənin miqyasına və miqyasına görə hansı növünə aid olduğunu müəyyən edin. Deməli, birinci həqiqi uzunluğu tapmalıyıq. Həqiqi məsafəyə bərabərdir. 12 vurulsun. Yox, üzr istəyirəm. Birinci xəritədə 8. 8 vurulsun. Buradan da 5-0 ata bilmirik. 5-0 ata bilməyəndə yenə sayırıq. 1, 2, 3, 4. 4 0 var da sadəcə. Sonra 5-ciyə keçəndə artıq bura vergül qoymalıyıq. 4,5-ə vururuq. O da neçədir? 8, 5-im 44, hətta 8, 4, 32, 36 kilometr. İndi bizdən nəyi soruşur? Miqyası soruşur. Miqyas da bərabərdir. Həqiqi məsafə bölünsün xəritədəki məsafə. O da edəcək 3. Ədədi miqyas şəklində ifadə etsək 1 bölünsün 300.000. Çünki 3-ü 100.000-ə vururuq da. Olacaq nə? 1 bölünsün 300.000. Bu hansı miqyaslı xəritədir? Orta miqyaslı xəritədir. Çünki biz nə demişdik? 1 bölünsün 200.000-dən 1 bölünsün 1 milyona qədər olan xəritələr orta miqyaslı xəritələrdir. 57-nin cavabı Y variantıdır. 58-ci suala baxırıq. Ekvator üzərində 100 dərəcə şərq uzunluğundan şərqə doğru 8991 km məsafədə yerləşən nöqtənin coğrafi koordinatını müəyyən edin. Bu bizim ekvatorumuz. Bu da bizim 100 dərəcə şərq uzunluğumuz. 100 dərəcə şərq uzunluğu, bu da ekvatordur. Deməli, biz şərqə doğru gedirik, 8991 kilometr. Dərəcəyə çevirsək bunu, nə edəcək? Bu səfər dərəcəyə çevirəndə bölürük. 8991-i bölərik 111-ə. 81. 81 dərəcə. Deməli, biz bilirik ki, maksimum 180 dərəcəyə qədərdir uzunluq. Yəni, burada olur artıq 180 dərəcə. O tərəfə keçsək, qərbə keçmiş olacaq. Deməli, bu 81 dərəcə gedib 100-ün üstünə gəlirik 81 dərəcə. O da edir 181. Yəni, 181 dərəcə olmadığı üçün biz 180-i götürürük. Çünki maksimum 180-dir də. Qalan biri də digər 180-dən çıxmalıyıq. Çünki digər 180 artıq qərb uzunluğuna keçir də, ona görə çıxırıq. O da edəcək 179 dərəcə qərb uzunluğu.
Ekvator və 179 dərəcə qərb uzunluğu 58-in cavabı B variantıdır. 59-cu suala baxırıq. Səyyahlar Bakı şəhərindən 180 dərəcə azimutla hərəkət edərək 7881 kilometrlik məsafəni qət etdilər. Onların çatacaqları nöqtənin coğrafi koordinatlarını müəyyən edin. Deməli, Bakı yerləşir 50 dərəcə şərq uzunluğunda. 180 dərəcə getdiyimiz üçün Bakı olsun 1 dərəcə. 180 dərəcə getdiyimiz üçün uzunluq dəyişməyəcək. 50 dərəcə olacaq. Digər məntəqənin uzunluğu 50 dərəcə şərq uzunluğu olacaq. Sadəcə en dairəsi dəyişəcək. O da necə? 7881 kilometr getdiyi üçün yenə biz 7881-i bölərik 111-ə. O da deyəcək 71. Aha. Biz bilirik ki, bura 0 dərəcə. Bura 0 dərəcəlik en dairəsidir, ekvatordur. Məntəqə də buradadır. Buradan bura 40 dərəcədir. 71-dən 40-ı çıxarıq. 71-dən 40-ı çıxarıq. O da deyəcək 31 dərəcə. Yəni bu artıq bura 31 dərəcə olacaq. Həmin məntəqənin en dairəsi olacaq 31 dərəcə cənub en dairəsi. Baxaq variantlara. 59-un da cavabı Y variantı. 31 dərəcə cənub en dairəsi, 50 dərəcə şərq uzunluğu. Dedik, uzunluğumuz dəyişmir. 60-cı suala baxırıq. Yenə bunlara oxşar məsələdir. 1 bölünsün 400 milyondur. Bu yox, 40 milyondur. 3. Aha. 40 milyon miqyaslı xəritədə B nöqtəsindən keçməklə A-dan C-yə qədər olan məsafəni hesablayın. A-dan C-yə getmək üçün biz A-dan B-yə, sonra da B-dən C-yə getməliyik. A-dan B-yə gedərkən biz 20 dərəcə getmiş olacaq. B-dən C-yə getmək üçün 60 dərəcə. Niyə? Bura 30-dur, bura 30. Fərqli yarımkürələr olduğu üçün toplayırıq bayaqki kimi 60 dərəcə. 20 dərəcənin də üstünə 60 dərəcə gəlir, edir 80 dərəcə. 80 dərəcəni də vururuq 111-ə. O da 8880 kilometr getmiş olacaq. Bizdən məsafəni soruşur. Xəritədəki məsafəni soruşur. 8880 də bölərik neçəyə? 5-0 atanda 3, 4, 5, 400. O da bərabərdir. Birbaşa cavabı yazaq. 22-12. 60-ın da cavabı D variantıdır. Bu günlük bu qədər. Ümid edirəm ki, bu video sizin üçün faydalı olmuşdur. Ümid edirəm ki, bu videonu bəyəndiniz. Kanala abunə olmağı unutmayın. Və əgər bəyəndinizsə, bəyən butonuna basmağı da unutmayın. Gələn test tapşırıqlarında görüşmək üzrə hər birinizə uğurlar arzu edirəm. Sağ olun.